Böyle bey hardasın. Çox hörmətli xanımlar, bəylər, çox hörmətli qonaqlar, çox hörmətli alimlər. Hamı salamlayıram, hoş geldiniz. Dünən təbii ki, gərgin bir günümüz oldu. Dünən millətin bir həmrəylik problemi var, sorunu var. Otaylı, butaylı, güneyli, güzeyli, anadolu. Dünən onu bayram elədik, onu tutmadık. Faydası olar bizim dostluğumuza, bizim qardaşlığımıza, dövlətlərimizin yaxınlaşmasına, mədəniyyətlərimizin yaxınlaşmasına, adətlərimizin yaxınlaşmasına fayda verəcək ki, bundan da bizim ümumi götürəndə həm bölgəmiz, həm regionumuz qazana bilər. Bugünkü biz fürsəti dəyərləndirmək istədik. Doğru olaraq, həm Güney Azərbaycandan çox dəyərli alimlərimiz gəlir. Anadolu'dan çox dəyərli alimlərimiz, onları təqdim edəcəyik. Bizim Azərbaycanın sayılıb ayrılıb alimləri buradadır. Bugün mövzumuzu etnik dini deməli mövzumuz etnik dini fərqliliklər və birgə yaşayış problemləri mövzumuz belədir. Mən bu mövzuyu keçməmişdən öncə təbii ki bizim bilim adamları olub ömür veriblər. Bu günləri bizim bir arada olmamız və ya da dövlətlərimizin yaxınlaşmasında əmək sərf ediblər. Bu insanların aramızda olmayanları da var. Aramızda olmayanları da var. Bizim bu yaxınlarda çox böyük fikir adamı, dava adamı, milli mənəvi dəyərlərin qorunması üçün ömür sərf edən tarix elmləri doktoru, filosof Cəmal Mustafayev xalq dünyasına qovuşmuş, hələ 40-ı çıxmıyıbdı. Cəmal Mustafayevin o cümlədən xalq dünyasında olan bütün kəsləri və bütün şəhidlərimizin, hansı ki, hər gün Türkiyədə, Azərbaycanda, İranda haqq uğruna mübarizədə şəhid olanlarımız olur, onların ruhunu bir dəqiqəlik saygı duruşu ilə yad edir. Onlar çox dəyərli gürcü alimləridir.
tarix üzrə, fəlsəfə üzrə tədqiqatçı alimlərdir. Bizim milləti, dinimizi sevən, dilləri fərqlidir. Dilləri fərqlidir, kültürləri fərqlidir. Aynı zamanda onların düşüncələrində bu bölgənin bütövlüyü üçün insan faktorunu önə çıxardaraq xalqlarımız arasında dostluq telləri səpirlər. Araşdırmalarında da baxarsan ki, bir min il bundan qabaq, 500 il bundan qabaq kötülükləri yox. İnsanları, millətləri, dövlətləri yaxınlaşdıran xəttləri önəm verirlər. Mən Alek Meladze, Bana Osadze, Tamaz Kamderagi kimi alimlərin adından sizi salamlayıram. Mənə xahiş edədilər, mən bunu çatdırım. Və inşallah bizim o fiziki yoxluğumuz bizim gələcəkdə əməkdaşlığımızı əngəlləməyəcək və mən elə deyək ki, siyasətdə oturuşmuş o zeyniyyətdə zaman-zaman məsuliyyətə dəvət olunacaq. Mən sizə bugün sədarəti təqdim edəcəm. Sədarəti biz belə seçdik, bizim hər dövlətin nümayəndəsi olsun, eyni zamanda tədqiqatçı alim olaraq. O tərəfdən bizim Hacan Hacısoy fəlsəfə doktorudur, dosentdir, eyni zamanda Gürcüstanda Azərbaycanın səfiri işləmiş, böyük elçisi olmuş bir şəxsdir. Onun da məruzəsi var bu günləri. Əhməd Quranbay əfəndimiz, professor, doktor, mən çox təşəkkür edirəm bu konferans adını eşidərək Bakıya gəldi, biraz da sorun yarandı. Amma biz dedim, vətənə gəlirsən, sayın professor, bu vətənində sorun ola bilər, bu bizim, qüsur da bizimkidir, qüsur da bizimkidir. Əhməd Quranı salamlayıram. Eyni zamanda burada bizim Seyid Məhəmməd, bu işin Güney Azərbaycan heyətinin gəlməsində həm təşəbbüskardır, biz ortaq bir dil deməli, buluşmada olduq. Düşündük ki, alimlərimizin bir arada olması çox önəmlidir və bizim dövlətlərimizə də aydın olmayan məsələləri də fayda verə bilərək bu heyətin bərilənməsində əməyi var, Seyid Məhəmməd salamlayıram və bizim Şərqşünaslıq Elmlər Akademiyasının, Şərqşünaslıq İnstitutunun elmi işçisi Şöbə müdürü Sənət Bayramzadə və kifayət qədər də Güney Azərbaycan məsələsini tədqiq edən alimlər, onun kitabları da buradadır və biz Azərbaycan qəzetəsinin əskidən olan bütün deməli arxiv materiallarını toplayaraq bizə hədiyyə olaraq gətiribdir. Hamınızı salamlayıram və o cümlədən bizim burada Güney Azərbaycandan bir heyət gəlibdir. O da zaman-zaman təqdim edəcəyik. Mən Əli Xalxalini xüsus olaraq Əli Xalxali bizim Sunduz bölgəsində yaşayan uzman adamlardan biridir, şəxsiyyətlərdən biridir. Millətini, dövlətini, mədəniyyətini sevən alimlərimizdən biridir. 20 ildən yuxarı təqib edirik, amma bu günlər bir şükürlər olsun ki, biz görüşdük. Əli Xalxali rəhbərliyi ilə Güney Azərbaycan heyətini salamlayıram. Bizim Anadolu'dan Əhməd bəy söylədi, Məhrəm Yıldız bəy əfəndimiz bu heyətin tərtibçisidir. Məhrəm Yıldız həm iş adamı, siyasət adamı, o cümlədən bizim millətimizi həm də borçalımızı sevən, barış və sülh içərisində bölgənin yaşamasına əmək verən adamlardan biridir, onu salamlayırıq. Ömər Ləkəsiz qələm əhlidir, çox ən qaynar nöqtələrdə millətin səsini, dövlətin səsini çatdırır və o cümlədən bizim borçalı ilə bağlı çox ciddi reportajlar verən qələm əhlidir. Salamlayırıq. Atilla Bayramoğlu özü qəzetəçidir. Türkiyədə Yeni Şəfəq qəzetində uzun zaman çalışmış müxtəlif media orqanlarında çox dəyərli bizim dostumuzdur, onu salamlayırıq. Bu cümlədən bizim Yusuf Ziya Cömert bəyəfəndimiz indi reportaj hazırlayır. Yəni ki, bu dünənki törəmdən, bugünkü günündən reportaj hazırlayır. O da çıxacaq bura, sizin aranızda olacaq. Hər kəsi və digər bizim borçalı cəmiyyətinin üzvləridir. Tərəfdaşlarıdır, buradadırlar və bizim də alimlərimiz var ki, bunlar məruz edəcəklər, sənətçilərimiz var, məruz edəcəklər, aqsaqqalarımız var. Hamınızı salamlayıram, bu yükü yüyümüz mübarək olsun. Sağ olun. Sağ olun. Bir alın üçün əfəndə bizim sağ olun. Dəyərli konferans nümayəndələri, bugün belə düşündük, yəni bu cərcə çox gözəldir, mən bilən hər dövlətin burada təmsilçisi və alimlər danışanda ağlı siyasətçi susar, ağlı siyasətçi oradan götürər. Millətə, dövlətə, dəyərlərə fayda vermək üçün bir şeyləri qoparar alimdən. Alimin peşəsi cəmiyyəti saflaşdırmaqdır, cəmiyyətə düz yol göstərməkdir. Nə zaman ki, dədələrimizdən də o bilim adamlarını bilgələr kurulu deyərək bir kurullar qurardılar.
onların verdiyi xətlə gediblər, onda zəfər qazanıblar. Məruzələrimiz, çeşitli məruzələrimiz var. İlk olaraq biz Azərbaycandan bir məruzə olacaq, günü deməli Hacan Hacısoy məruzə edəcək. Proqramı deyim sizə ki, biz siz onu razılaşaq həm də. Hacan bəy, Gürcüstan-Azərbaycan-Türkiyə münasibətlərinin bugünə gələcək perspektivləri mövzusunda bir məruzəsi olacaq. Səfir olaraq bu mövzunu bilən uzmanlardan biridir. Biz niyə düşünürük Gürcüstan-Azərbaycan-Türkiyə, yəni borçalı cəmiyyəti Gürcüstanda yaşayan soydaşlarımızın hüquqları ilə bağlı olan bir və bu Qafqaziyada birlik və bərabərlik üçün hesab edirik ki, bu önəmli bir mövzudur. Eyni zamanda bizim Əsəd Əliyev, fəlsəfə doktoru, tarix elmi üzrə Əsəd bəy buradadır. Əsəd bəy məruz edəcək, deməli, xalqların maddi mədəniyyətinin birgə yaşayışlar olub. Yəni, adətlərin, ənənələrin birgə yaşayışlar olub. Bu mövzuda məruzəsi olacaq. Bizim Seyid Məhəmməd Çavuşyan, deməli, Quranda pluralizm anlayışı, din və milliyyətin qarşılıqlı təsiri mövzusunda məruzəsi olacaq. Çox özü də o sahə üzrə tədqiqatçıdır. Bizim Səməd Bayramzadə Güney Azərbaycanı dair tədqiqatların mövzumuz Güney Azərbaycana var tədqiqatları, Şərqşünaslıq İnstitutunun Güney Azərbaycanla bağlı tədqiqatları mövzusunda məruzəsi edəcək. O cümlədən bizim Əli Xalxali çıxış edəcəklər. Məhəmməd Kamicani İrandan, İran mərkəzində borçalı türkləri bu mövzuda çıxış olacaq. Əşrəf borçalı, borçalı ilə mühacirlik mövzusunda konuşması olacaq. Və bizim məruzələr hələlik bu qədərdir. Mən özüm isə belə bir bizim yönetim kurulunda belə bir qərar oldu. Borçalı cəmiyyətinin və borçalı cəmiyyəti və Gürcüstanımızın Türkiyə münasibətləri. Yəni bizim bir sivil toplum kuruluşu olaraq borçalıdan dışarıda tək təşkilat olaraq bizim düşüncələrimiz nə cür görürük bu şeyləri. Hər halda giriş üçün onu deyim. Etnik anlamda anlaşılmazlıq var, maalesef 21-ci əsrdə. Texnika inkişaf edib, texnologiya inkişaf edib. Elektronika ən sürətli formada biz istənilən adamımızı bir saniyənin içərisində tapa bilərik, onun şəkili ilə baxa bilərik, onunla bölüşə bilərik. Amma etnik ayrımçılıq dövlətlər arasında problemlərdən biridir. Allahımız bir söyləyirik, din insanları yaxınlaşdıran, toplumu bir araya yığan bir vasitədir. Bir dəyər Allah təkdir deyirik, tək Allahın ancaq neçə məsəblər var, məsəblər arasında çatışmalar var, yeni təriqətlər yaranır, yeni təriqətlərin arasında dövlətləri yıpratmaq üçün, yolundan saxdırmaq üçün cərəyanlar icad olunur müxtəlif mərkəzlərdə. Bu problem çox aktualdır. Dünyanı da düşündürən, ciddi problemlərdən biridir. Dünya mərkəzlərini düşündürən, biz Suriyada, Orta Doğuda baş verən proseslərə baxsaq, ümumiyyətlə bizim deyək ki, region dövlətlərinin münasibətlərinə baxsaq, din bəzi halda birləşdirmək yox, din ayrımcı bir rola gəlib. Bəlkə bu zehniyyətimiz texnologiyada zirvəni fəth eləyibsə, insanlıqda bir sorunlarımız var. Bu məsələni çözək. Əhməd bəy, sizin məruzənizi mən deməliyim. Bir daha dil və kimlik ilişkisi üzərində. Deməli, dil və kimlik anlayışının bir yaşayışlar olur deyək. Gözəl, Əhməd bəy də bu mövzuda məruz edəcək. Bir əlavə var mı bizim bu tərkib elədiyimiz təqdimata? Yəni, Gürcü alimlərimiz çıxış eləməliydilər. Onlar dedik ki, çox üzrlü səhvə yoxdurlar burada. Onların məruzələrini mən oxumuram. Nə təkliflər varsa buyurun. Yoxsa biz konferansın gedişinə başlayaq. Bir təklif yoxdur. ISBN-i var mı? Bəli. Bir də AYE İskəndər, Qarapapaların Novruz ənənələri. Bəli. Bəli, var. Sonra? Burada bir də AYE Hacılı yox. Hacılı da var, o da var. Tamam. AYE Hacılı, indi siz bir yerdə tərtib edir yollar bəyə. Tamam. Başqa bir əlavə yoxdursa konferansımıza başlayaq. Yəni, artıq məruzələrə başlayaq. İlk məruzəni bir çox qısa, mən bir də giriş üçün vaxtınızı aldım. Burada çox gözünüzü yormuyum. Borçalı cəmiyyəti və Gürcüstan özünün Türkiyə münasibətləri ilə bağlı bir neçə bizim baxışlarımızı söyləyin.
Sonra artık bizim alimler bize söz vererek ve biz mevzular avcılıkla, demeli Hacan Bey, ondan sonra bizim Seyit Mehmet, sonra bizim doktorumuz mevzuları verecekler. Dördüncü profesör, doktor mevzu edecek. Borçalı Cemiyeti 2009. yılda aktif bir yoldadır. Bir de düşündük. Yani siyasette anlaşılmazlıklar var. Hele Azerbaycan-Gürcistan arasında bir sıra sorunlar yaşanır. Ve düşündük, bizim Avrupa'da daha çok medeniyetler arası diyalog deyilen bir ifade var. Veyahut da tolerantlık anlayışı var. Biz bunu emelimizde ortaya koyaq. Gürcü ile dinimiz başka, dilimiz başka, kültürümüz başka. Allah bize haram buyurduğunu onlar çok rahatlıkla yiyirler. Ama biz bir devlette yaşıyoruz. Ve düşündük, birinci neyi? Soydaşımın yaşadığı devlet, bizim Gürcistan devletinin bayrağına saygı duyacağız. Onun milli atributunu seveceğiz. Onun sevmesini teşvik edeceğiz. Onun değerlerini teşvik edeceğiz. Gürcü kültürüne hakaretli yanaşanların karşısında olacağız. Gürcü dilini öğretmeyi teşvik edeceğiz. Gürcü medeniyetine, medeniyetinin üstünlüklerini tebliğ edeceğiz. Ve Gürcülerden isteğimiz soydaşlarımızın vatandaş hüququnu dolgun temin edemeyi olacak. Yani burada çok altını çizerek bir qeyd edeyim. Aşırı düşünceler var. Biri deyir muhtariyet olsun, biri deyir ayrılsınlar, bölünsünler. Zaten kardeşim, bu coğrafyanın özelliği odur ki, güclü Gürcistan düşünürük. Güclü Gürcistan hem Azerbaycan'ın güclü dostu demektir. Hem de Türkiye'nin güclü demek, hem de İran'ın güclü dostu demektir. Ve bu bakımdan Gürcistan'ın güclenmesine ne fayda verecekse onu teşvik edirik, onu tebliğ edirik. Ve biz bu təqdim elədiyimiz lahiyyə medeniyetimizi ortaya koyuyoruz. Elat medeniyeti dediğimiz yaylaq ənənələrinə alışkan olan borçalı toplumunu yeniden Elat bayramına, borçalı türkülerinin Elat medeniyeti günü deyerek bir gün belirledik. 2009. yılda 26 Temmuz ayında ve her il insanlarımız oraya yığılır. Bir zamanları birinci borçalılar yığıldı. Şüphe altına saldılar ama dedi orada biz medeniyeti ortaya koyduk. Burada borçalı türkünün medeni özelliklerini tebliğ edeceğiz. Tarihi ənənələr ki var adetlerinde cıdırdı, güləşdi, dəyə qurmalardı, ağartı məhsullarıdır. Bunların icad olunması, istehsalını təşviq edəcəyik və bunun yaşam tərzindən doğan mədəni gözəlliklərini təqdim edəcəyik. Burada hədəf nədir? Toplum bir araya gəlir, soydaşım bu məsələdə çox həssasdır. Və eyni zamanda Gürcistan bu toplumun mahiyyətini dərk eləməkdə yardımcı oluruq. İkinci, Gürcistan mədəniyyətini biz Elat bayramına dəvət edirik. Gürcistan folklor nümunələri, Gürcistanın bilim adamları bizim tədbirlərdə çıxış edirlər, konuşurlar, şarkılar edib söylüyorlar. Yəni biz etnik ayrımçılıq düşüncəsi ilə eləmədik və yaxud da dini fərqlilik düşüncəsi ilə eləmədik. Biz birinci öyrə çıxartdığımız insanlıq oldu ki, ay Gürcü qardaşım, bu da insandır, onun da Allahı birdir, Allahımız birdir. Din bizim tamam qatışırıq bu işlərə. Biz bir dövlətin ortaqlarıyıq. Gürcistan bizim ortaq dövlətimizdir. Bu dövlətə sahiblənməkdə Gürcü milləti ilə bərabər soydaşımızın da haqqını tanımağı istəyirik. Onun səndən istədiyimiz dilinə saygıdır. Bir, dilinə toxunma. Dilsiz millətin tənəzzülü olar. İkinci, dilinə toxunma. Məhcidi ibadət yerləridir. Bunu şərait yarat, öz ibadətlərini eləsinlər. Siyasətdən kənardır, onun həyatıdır. Üçüncü, onun mədəni özəlliklərinə şərait yarat, onu inkişaf elətdirsinlər. Hansı ki, uluslararası hüquqda da bu çox ehtiva olunan bir şeylərdir. Öz okullarında bunlar təhsil alsınlar. Bu ne deyim? Məhdə onların tarixi yaddaşına toxunacaq bir şeylər etmir. Çox önəmli bir şeydir. Məsələ, kənd adını gün orta çağı, min ildir bir kəndin adı var. Bu kəndin adını birdən bir siyasətçinin ağına gəlir ki, mən bunu dəyişim. Etnik dözümsüzlüktür. O dini dözümsüzlüktür. Orada olan bir milletin milli mənsubiyyətine, dini mənsubiyyətine haydarı yanaşmalı. Biz bunu bəyan eləmirik. Sadece anlattırırız ki, bu yanlışlık var. Millilik tarixi olan bir toponimi, kənd adını, köy adını dəyişmək olmaz. Onun tarixi yaddaşına nüfuz edirsən, onun tarixi yaddaşını əlindən alaraq gələcəkdə bunu alet eləmək istəyirsən. Biz bunlarda çox prinsipal olaraq Gürcü hökumətinin qarşısında bu məsələləri qoyuruq.
Və bizim gür əlavə olaraq gür, yəni dediyim kimi, aşırı düşüncə bölmək, muxtariyyətlər falanlar bizim düşüncədən yazdı. Üçüncü, Borçalı türkçülərinə təşviq edir ki, Gürcüstanın mərkəzi hakimiyyətinin yanında ol. Gürcüstan mərkəzi bir düşüncəyə sahib ol. Gürcüstanı bölmək istəyirlər. Separatçılar var. Abxaziya, Asetiya, yəni ki, eşitmişsiniz bunları. Cavahiriyyədə bir proseslər var. Biz, düşüncəmiz nədir? Gürcüstan balıcı dövlətdir. 5 milyona yaxın Gürcü nüfuzu var. Özəlliyi var, öz əlifbası var, öz dili var, öz kültürü var. Bu coğrafiyada çox gözəldir. Yəni, fərqliliklərin bir arada olması, fərqli bir kültürə malik olan bir dövlətin bu coğrafiyada olması Azərbaycanın da, Güney Azərbaycan, yəni İranın da, Gürcüstanın da şansıdır. Yəni, Türkiyənin da şansıdır və belə dəyərləndirir. Bu gözəllikdən bəhrələnək, bu gözəllikdən bir-birimizi qoruyaraq, bir-birimizə güvənli olaraq gələcəyi vurar, daha gözəl gələcəyi vurar. Təbii ki, bizim separatçılara səsimiz var. O bölücülərə ki, Borçalı türkləri Gürcüstanın yanındadır, Gürcüstanın dövlət bütövlüyün yanındadır, Gürcüstan dilinə, mədəniyyətinə, kültürünə sayılıdır. Sizi də təşviq edirik ki, bu Gürcüstanın, onun bununla əlində alət olmayın, siyasi mərkəzlərin tabiliyindən çıxın, dövlətində sahib olun. Bu da bizim çox önəmli prinsipal bir məqamımızdır. Və təbii ki, bölgənin təhlükəsizliyi çox önəmlidir. Zaman-zaman Qafqasiyada Azərbaycan keçən əsrin əvvəllərində, 18-ci ildə Cumhuriyyət qurdu, Məhməd Əmir Əs-Süleymanın rəhbərliyi ilə 2 il yaşadı, amma bir gözəl bir ənənə qoydu, dövlət qurdu, azadlıq verdi, qadına, kişiyə seçim hüququ verdi, milli okullar açıldı, mədəniyyət mərkəzləri qurdu, böyük islahatlar apardı, amma 20-ci ildə Vansəb Rusiyanın biz əsarətinə keçdik. Və mübarizə davam elədi, 1937-ci ildə 250 min Azərbaycan türkü qətl edildi, terroru məruz qaldı. Yəni, bu tarixi görərək regionun təhlükəsizliyi üçün region dövlətləri, Azərbaycan, Gürcüstan, Türkiyənin strateji tərəfdaşlığında biz ictimai platformuyuz. Yəni, ona dəstək verir. Bir zamanların üstündə bizim bayraqda, görürsünüz, 3 bayraq 2009-dan onu belə düzmüşük. Bizə həqarətli yanaşan da oldu, o xaçın ortada nə işi var, bu müsəlman dövlətlərdir, buna bilmədik. Amma artıq Bakı, Tbilisi, Qars, Dəmir yolda iniş olundu. Bir sıra iri layihələr iniş olundu bizi birləşdirən. Və təbii ki, hamını təbrik edirəm, bunlar çox önəmli bir şeylərdir. Bizim get-gəl imkanlarımız çox olarsa, daha göz olurlar. Artıq bizim dövlət başçılarının oturuşunda da bu bayraqlar elə biz 2009-da nətər qoymuşuq elə düzülür. Azərbaycan, Gürcüstan, Türkiyə. Yəni, deməli, ictimai platform sağlamdır. Siyasətçilərimiz də bizə demədən ki, sizdən aldıq bunu. Bunu eləyirlər, sən nə gözəl, nə mutluyuq biz. Yəni, bugün bu birlik həm regionu təhdid edən qüvvələrə dirənişdir, həm də Türkiyənin var olması, Azərbaycanın var olması, Gürcüstanın var olması təbii ki, bizim Güney Azərbaycanla da bağlı, bunun təsirsiz deyil. Hər halda biz də orada, indi alimlərimiz danışacaqlar. Bu bizim baxışdır. Bu baxış siyasət üstüdür, mədəniyyətin ortada olduğu, öndə olduğu bir baxışdır. Dürən ki, bizim toplantıda da fikir veririz, bir aşırı düşüncə fikir söyləmə olmaq. Alimimiz də danışdı, bilim adamı danışdı. Əsasən, mədəniyyəti ortaya qoyaraq biz var ola bilərik deyirik. Dinimiz arxa planda qalacaq, özümüzündür. Dilimiz arxa planda qalacaq, milli kimliyim arxa planda, biz insan olaraq öndə olacaqsa 21-ci əsr bəlkə böyük fəlakətlərdən qurtara bilərik. Mən sizə təşəkkür edirəm. Bu, mənim Borçalı cəmiyyətinin qısa bir sıra hədəfləri ilə bağlı sizi bilgiləndirdim. İndi sözü verəcəm Böyük Məmliyyətlə Hacan bəyə, Hacan Hacısoy, dediyim kimi diplomatdır, uzun müddət səfir işləyib, bu mövzunu bilir və ondan da biz bəhrələrik. Təşəkkür edirəm. Buyurun. Hacan bəy, hörmətli qonaqlar, böyük Türkiyədən, böyük İrandan təşrif gətirmiş qonaqlar, hamınızı salamlayıram və bu gəlişə görə, bugün bizim yanımızda olduğumuza görə hamınıza dərin təşəkkürümü bildirirəm. Və biz dünəndən bir yerdik, dünən Gürcüstan türklərinin həmrəylik gününü qeyd elədik və
gözəl bir bayram keçirdik. Mən belə hesab edirəm. Möhtəşəm bir tədbir idi. Mən də iştirak edirdim orada. Və dünənki tədbir də göstərdi ki, Azərbaycan, Türkiyə, İran, Gürcüstan həmişə bir yerdə olublar və bir yerdə də olacaqlar. Yəni bizim ayrı yolumuz yoxdur. Azərbaycanda belə bir atalar misalı var. Qonşun pisdir, köç qutar. Ancaq bu misal xalqlarla bağlı özünü doğrultmur. Yəni, ayrı-ayrı insanlar qonşusu pis olub, köçüb gedə bilər. Amma xalqlar heç yana köçəsi deyil. Xalqlar bilməlidir, başa düşməlidir ki, qonşusunla birgə uzun illər, əsrlər, yəni dünya durduqca yaşamalıdır, bir yerdə olmalıdır, dostluq münasibəti qurmalıdır. Və bu baxımdan bizim dünənki toplantımız çox önəmli idi və belə hesab edirəm ki, bugünkü toplantımız da dünənki həmrəyliyimizin davamıdır. Ona görə mən bu bugünkü toplantımızdan da çox məmnunluq hissi keçirirəm və bir daha hamınıza salamlayıram. İndi məsələ müəllifə konkret qoyulubdur. Azərbaycan, Gürcüstan, Türkiyə münasibətləri, bugünü və gələcəyi. Yəni, burada şübhəsiz ki, İranı da bura əlavə eləmək olar. İndi mən bir neçə kəlmə deyəcəm. Və aktual bir mövzudur, belə hesab edirəm. Və bir xalqın, iki ölkənin, iki xalqın və daha çox ölkələrin, xalqların bu gününü və gələcək münasibətlərini proqnozlaşdırmaq üçün mütləq bir balaca o xalqların, o ölkələrin tarixinə səfər eləmək lazımdır. Çünki tarixi bilmədən, keçmişi bilmədən nə bu günü qurmaq olar, nə də gələcəyə proqnoz vermək olar. Əvvəlcə bir neçə kəlmə Gürcüstan-Azərbaycan xalqlarının, dövlətlərinin tarixindən demək istəyirəm. Mən özüm Gürcüstanda doğulub böyümüşəm, orta məktəbi orada bitirmişəm, sonra Bakıya gəlmişəm. Sonra da tarix elə gətirdi ki, Azərbaycanın ilk böyük elçisi kimi Gürcüstana getdim. Və 9 ilə yaxın, 8 il yarım orada səfir kimi çalışdım, fəaliyyət göstərdim. Bu müddət ərzində mən çox uzun mənim səfirlik dövrüm çəkdi. 3 Türkiyə səfirində eyni vaxtda çalışdım və 3 də İran səfirində. Və o tarih elə gətirdi ki, o İran səfirlərinin ikisi Azərbaycanlı idi. Sonki səfir milliyyətcə Farsi idi, amma ondan əvvəl deməli təyin olunub gəlib çalışan səfirlər orada İran Azərbaycanlılarından idi. Və bu maraqlı bir məsələdir belə. Və biz tez-tez şübhəsiz görüşürdük. Tariximizlə, bugünümüzlə, gələcəyimizlə bağlı həm bir yerdə, həm tədbirlərdə, həm ayrı-ayrı görüşürdük, fikir mübadiləsi aparırdı. Deməli, Gürcüstanla Azərbaycanın tarixi, tarixçilər, Gürcüstan və Azərbaycan tarixçiləri bugün çox böyük fəxrlə qeyd edirlər. Əgər onların fikirlərini bir cümlə ilə ifadə etsək, onların dediyindən belə çıxır ki, min illərlə qonşuluqda yaşayan, bir yerdə yaşayan iki xalq arasında və iki dövlət arasında heç bir qara ləkə yoxdur.
Bu unikal bir şeydir. Sivil Avropa ölkələrinin, digər dünyanın bölgələrində yaşayan ölkələrin, xalqların tarixinə nəzər salanda görürsən, tartışma, çəkişmə, müharibə, dava. Amma bizim tarixçilər qeyd edir ki, bu iki xalq arasında, Gürcü və Azərbaycan xalqları arasında heç bir qlobal tarixi çəkişmə, müharibə, dava olmayıb. İndi bilirsiniz, Cənubi Azərbaycanda üç ölkə var, hansı ki, üçüncü ölkə haqqında bunu demək qeyri-mümkün. Bizim yaddaşımızda olan, bizim hətta bir dövrümüzdə, 70-80 illik ömrümüzdə biz o bir ölkə ilə həm Gürcüstanın, həm də Azərbaycanın müharibəsinin, çəkişməsinin şahidi olmuşuq. Yəni, bu baxımdan da Gürcüstan-Azərbaycan münasibətləri çox önəmlidir. Doğrudan da belədir. Və Azərbaycan və Gürcüstan müstəqillik əldə eləyən kimi və bu iki dövlət müstəqilliyini elan elədi və bir-birinə üz çevirdi. Və başa düşdü ki, bu iki xalq, yəni bizim bu dövrdə də, bu müstəqillik dövrümüzdə də 20-ci əsrin axırında əldə etdiyimiz müstəqillik dövründə də və bundan sonra da bizim ayrı alternativ bir münasibətimiz ola bilməz, dostluq münasibətindən başqa. Və bu iki xalq yenə bir yerdə oldu, uyğun siyasət apardı, bir-birinin mövqeyini bütün beynəlxalq təşkilatlarda dəstəklədi və bir-birinə gərək oldu. Və bu proseslər başladı. Mən o tarixə çox getmək istəmirəm. Elə indiki dövrdə biz bilirsiniz 70 ildən çox böyük bir imperiyanın tərkibində olmuşuq. Onda da Gürcüstan-Azərbaycan münasibətləri bir dövlət kimi yox, şübhəsiz ki, xalq kimi, Gürcü xalqı kimi, Azərbaycan xalqı kimi çox önəmli idi, çox mehriban idi, çox gözəl idi münasibətlər. Və dövlətçilik əldə edəndən sonra, müstəqillik əldə edəndən sonra şübhəsiz ki, müəyyən məsələlər dəyişir. Yəni, artıq dövlətlər müstəqil dövlətdir, müstəqil siyasət yürüdür, öz aralarında dövlət münasibətləri qururlar. Bu baxımdan da Azərbaycan və Gürcüstan anladı və bir-birinə əl uzatdı. Bugünkü münasibətlər Gürcüstanla həm siyasi, həm iqtisadi, həm mədəni sahədə belə hesab edirəm ki, çox önəmlidir. Biz müəyyən qədər yəni, müstəqilliyi əldə eləyəndən sonra Gürcüstanda hakimiyyətə gələn müəyyən qüvvələr çox belə millətçi siyasətçilər apardı, müəyyən hadisələr baş verdi. Ancaq tezliklə xalq anladı ki, yəni bu münasibətlər bu cür davam eləyə bilməz və öz yolunu seçdi və bir daha qeyd edirəm ki, bir-birinə əlbəttə. Deməli, burada şübhəsiz ki, iqtisadi baranın çox böyük əhəmiyyəti var idi və Gürcüstan başa düşürdü ki, Azərbaycanın böyük deməli, sərvətləri var, böyük sərvətə sahibdir. Deməli, karbohidrogenlərlə bağlı Azərbaycanda böyük sərvət var və bunun dünyaya çıxışı lazımdır. Bu baxımdan deməli, Gürcüstan Azərbaycana şübhəsiz ki, marağı çox idi və bu maraqlar da demək olar ki, təmin olundu və Gürcüstan həm də Azərbaycan belə düşündü və Azərbaycan iqtidarı, Azərbaycan hakimiyyəti də belə düşündü ki, Gürcüstan da mütləq yaxşı münasibətlər qurulmalıdır. Çünki bizim çıxışımız qonşu kimi ilk növbədə yolumuz Gürcüstandır. Bunu o tarix də sübut elədi və bilirsiniz, ilk neft kəməri Azərbaycandan Bakı-Supsa neft kəməri çəkildi
bu Azərbaycan və Gürcüstan iqtisadiyyatının dirçəlməsi üçün önəmli bir hadisə idi. Bunu tarix sonraki hadisələr də sübut elədi. Ondan sonra Bakı Ceyhan, sonra Bakı Ərzurum və Türkiyədə qoşuldu bu proseslərə. Yəni bu, bizim münasibətlərimizin yaranmasının əsas səbəbləri kimi tarixdə qalacaq və qeyd olunacaq. İndi bəlkə də çoxumuz bilmirsiniz, 20-ci əsrin əvvəlində də Azərbaycan nefti, onda da Azərbaycan deməli Şərqdə ilk müstəqil dövlət kimi yarandı və heç təsadüfü deyil ki, o vaxt ki Cümhuriyyət də Tiflisdə yarandı, Tiflisdə Azərbaycan öz müstəqilliyini elan elədi. Azərbaycan hökuməti Tiflisdə yarandı, sonra isə Azərbaycana köçdü. Və əsrin əvvəlində də belə bir proses gedib, yəqin bilənlərimiz də var, bilməyənlərimiz də var. Qafqazda ilk, Cənubi Qafqazda ilk Bakı-Batumi neft kəməri çəkilir. Bu kəmər bir müddət işləyib, sonra hadisələr elə cərəyən edir ki, o öz vəzifəsini yerinə yetirmədən dayanıbdır. Yəni, Azərbaycan və Gürcüstan müstəqilliyini itiribdir, bunu Zərbxan bəzə qeyd elədi və bu proses dayanıbdır. Elə bil ki, 100 ildən sonra bu proses təzədən bu prosesə qayıdıldı və yenidən, deməli, kəmərlər işə düşməyə başladı. Məsələn, Gürcü xalqı açıq deyirdi, belə hesab edirdi və bu ifadə mənim çox xoşuma gəlirdi ki, Bakı Supsa neft kəməri iki xalqın ürəyini birləşdirən qan damarıdır. Yəni bu, o, biraz ədəbi dildə deyilibdir, biraz poetik çıxır, amma doğrudan da belə idi və Gürcüstan bundan çox bəhrələnirdi və bu proses, o vaxtki Bakı-Batumi prosesinin davamı, bir çərişi kimi qiymətləndirilirdi və doğrudan da deməli, bir ölkənin ürəyindən çıxan belə deyək, bir neft mayesi digər ölkənin ərazisindən keçib gedir. Bu, elə doğrudan qan damarına bəlidir. Və bu gündə Azərbaycan Gürcüstan münasibətləri çox önəmlidir. Və bu əsasda əgər biz gələcəyə proqnoz versək, belə hesab edəmək olar ki, yəni bu iki dövlət, bu iki xalq başa düşür ki, alternativ variant yoxdur. Biz bir yerdə olmalıyıq, bizim iqtisadiyyatımız, mədəniyyətimiz, siyasətimiz bir-birini tamamlayır, bir-birinə uyğun gəlir və deməli, tarixin gedişində bunu sübut edir. Şübhəsiz ki, bu ölkələrdə, bu cəmiyyətlərdə müəyyən separatçı qüvvələr hər zaman mövcud olur. Münasibətlərə xələl gətirmək istəyən qüvvələr tapılır. Ancaq xalq, dövlət siyasətini, münasibətini elə qurub ki, onlar yol verilməzdir və o münasibətlərə xələl gətirən heç bir qüvvə deməli, özünü doğrulda bilməz. Belə hesab edirəm ki, Gürcüstan-Azərbaycan münasibətlərindən danışarkən sonda bir neçə kəlmə Borçalı bu tədbirləri, dünənki bugünkü tədbirləri təşkil edən Borçalı cəmiyyət haqqında bir neçə kəlmə deyim. Belə hesab edirəm ki, Borçalı cəmiyyəti Gürcüstan-Azərbaycan münasibətlərində əsas rol oynayır və əsas rol da oynaya bilər. Bu haqda Zərifan bəy geniş məlumat verdi, mən çox geniş danışmayacaq.
Deməli, Gürcüstanın Azərbaycan müstəqilliyini əldə eləyəndə bir məsələ aşkar oldu, ortaya çıxdı ki, deməli, biz Gürcüstanın qorşusu deyilik, eyni zamanda onun içindəyik. Yəni, bugün Gürcüstanda 500 min, yarım milyon soydaşlarımız yaşayır, biz yaşayırıq orada, bizim ata-analarımız yaşayır, valideynlərimiz yaşayır. Yəni, biz bir-birimizin sərhəd yox, bir-birimizin içindəyik. Və mənim dövrümdə, mənim səfirlik dövrümdə, deməli, Azərbaycanda bir qurum yarandı, diaspora təşkilatı yarandı və onlar, deməli, digər ölkələrdə diaspora təşkilatları yaradırdılar. Orada yəni, yaşayan Azərbaycanları, o ölkələrdə yaşayan Azərbaycanları müəyyən maraqlarını ödəmək üçün, müəyyən maraqlarını həyata keçirmək üçün bu diaspora iş görürdü. Onlar bir dəfə Gürcüstana da qədəm qoydular və orada diaspora yaratmaq istədilər. Onda mən müdaxilə elədim məsələyə və qəti etiraz elədim buna və onları başa saldım və başa düşdülər sonra da ki, Azərbaycanın Gürcüstanda diasporası ola bilməz. Qəti mümkün deyil. Çünki buradakı xalq min illərdir. Burada aborigen vətəndaşlardır. Burada yaşayırlar. Tarixi torpaqlarında yaşayırlar. Ona görə, əgər siz diaspora axtarırsınızsa, Gürcüstanlıların Azərbaycanda diasporasını gedin, yaradın. Mən diaspora təşkilatının rəhbərimlə Prezident aparatının da İctimai Siyasi Şöbəsinin müdürünü dəvət elədim. Gəldim xüsusi burada Azərbaycanda görüş keçirdim və onlar anladı ki, doğrudan da bu belə məsələnin qoyuluşu bu cür düzgün deyil. Yəni, biz bir-birimizin içindəyik. Heydər Əliyev müstəqil dövlət kimi ilk 1996-cı ildə ilk səfərini Gürcüstana edəndə orada deməli, çıxış elədi və öz çıxışında xüsusi vurğuladı ki, biz Gürcüstanda yaşayan azərbaycanlıları diaspora adlandırmırıq. Bizim dilimiz gəlmir onu diaspora deməyə və bu burada yaşayan Azərbaycanda bu ölkənin vətəndaşı olaraq bu ölkənin deməli, köklü yerli vətəndaşlarıdır və bunların bura gəlmə tarixi yoxdur. Bunlar elə burada yaranırlar, burada da yaşayırlar, burada da yaşayacaqlar. Və bu baxımdan da hesab edirəm ki, Gürcüstanda yaşayan azərbaycanlıların maraqlarını həyata keçirmək üçün bu gün fəaliyyət göstərən borçalı cəmiyyəti çox gözəl, önəmli bir təşkilatdır, yaxşı bir təşkilatdır və eyni zamanda gözəl işlər görür. Və bugün bizim bugünkü məclisimizdə nə qədər Gürcüstandan Azərbaycanlılar gəlir ki, Gürcülərin gəlişi haqqında Zərifə bəy məlumat verdi, onlar müəyyən səhv.